Salam hörmətli izləyicilər, hörmətli 4-cü sinif şagirdləri. Bu videomuzda sizlərə riyaziyyat dərsi ilə 4-cü sinifdə səhifə 53-dəki çalışmaların izahını sizlərə təqdim edəcəm. İzaha keçməmişdən əvvəl digər səhifələrin izahını istəyirsinizsə kanala abunə ola bilərsiniz. Həmçinin onlayn dərslərə qoşulmaq üçün 051 552 15 77 nömrəsini WhatsApp-na yaza bilərsiniz. Çalışma 1. Deməli, əməllər ardıcılığındakı səhvləri düzəldin və misalları həll edin. Deməli, 26 üstə gələ 6 vur 2 çıxaq 18. Deməli, üzərində yazıb birinci, ikinci, bu da üçüncü. Birinci həmişə vurma həlli olmalıdır. Yazıram 26, üstəyə 6-nı 2-yə vursam 18, 12 çıxaq 18. 26 ilə 12-ni toplasam 38 çıxaq 18. Bu da neçə eləyir? 20. Sonra ikincisində yazıb 30 çıxaq 24 plus 15 bölünsün 3 üstəyə 7. Baxın. Birinci mötərizənin həll olmalıdır. İkinci bölmə həll olmalıdır. Üçüncü bunlar. Demək bərabərdir. 30 çıxaq. 24-ün üstünə 15 gəlsəm. 39. 3-ə bölsəm 13. Üstə gəl 7. 30-dan 13 çıxaq. 17 üzərinə 7 gəlsin neçə eləyir? 24. Sonra sonuncusuna baxaq. Birinci mötərizənin içi həll olur. Yəni 12 ilə 32-ni toplasaq eləyir 44. Bölək. Sonra vurma həll olur. 16-nı 2-yə vursaq 32. Çıxar 28 bərabərdir. 44 bölək. 32-dən 28 çıxır neçə? 4. Cavab neçə olur? 11. Aydındır. Çalışma 2. Yenə xatırlatmayacağım. Onlayn dərslərə qoşula bilərsiniz. Azərbaycan dili və riyaziyyatdan dərslərimiz mövcuddur. Deməli, çalışma 2-də deyir ki, ifadələrin qiymətlərini hesablayın. A variantı. 241 üstə gəl 143. Sonra mötərizənin için həll eləsək. Deməli, 681-dən çıxsaq 569-un beyilir 112. 112 bərabər. 143-dən 112 çıxsaq bu eləyir 31. Yəni olur 241 üstə gəl 31. Bərabər neçə eləyir? 272. Toplasaq. Növbəti B variantına baxaq. B-də deməli əvvəlcə 113-ü vuracağıq. Deməli 8-ə eləyəcək 904. Çıxaq 138 ilə deməli 404-ü toplayaq. Bu eləyir 542. Deməli 904-dən çıxaq 542-sin. Bu eləyir 362. Aydındır. Növbəti C variantına bax. 234-ü bölək əvvəlcə 3-ə. 234-ü böləcəyik 3-ə. Bu eləyir 78. Ayrı-ayrı həll edirəm də. Sonra mötərizənin içində sadə 353-dən çıxsaq 294-ün. Deməli 353-dən 294-ün. Bu deyir 59. Deməli 18-dən 9 çıxsaq 9 19 eləcəyimiz. Aydındır. Növbəti D variantına baxaq. D-də yazıb ki, demək 62 ilə əvvəlcə mötərizələrin üçün həll eləyək. 62 ilə 85 toplasam 147 vuraq. 501-dən də 495 çıxsaq eləyir 6. 147-ni də vuraq. Deməli 6-ya. Bu da eləyir 882. Növbəti baxaq. Deməli Y variantına. Y variantında mötərizələrin için əvvəlcə 152 ilə 56-ını toplasaq eləyir 208 bölək 452 ilə 448 çıxsaq eləyir 4 bərabərdir. 208 ilə 4-ə bölsək eləyir 52.
Sonra F variantına baxaq. F-də 365-dən deməli çıxaq 158-in. Bu eləyir 207. 207-ni bölək 9-a. Üstə gəl. 14-ü də vursaq 8-ə. Deməli, bu da eləyir 112. 112 bərabər. 207-ni 9-a bölək 2 dəfə. 20-yə də düşür 3 dəfə. Üstə gəl 112 bərabərdir. Eləyir 135. Sonra G variantına baxaq. G variantda yazıb 6 vuraq. 96 ilə 39 toplayaq əvvəlcə. Eləyir 135. Deməli, vuraq 135. Sonra çıxaq 144-ü 8-ə bölsə eləyir 18. Bərabər. Vuraq 6-ya 135 eləyir 810. Bundan da çıxaq 18. Bu deyəcək 792. Aydındır. Növbəti H variantına baxaq. H-də yazıb ki, deməli 124-ü əvvəlcə vuraq 6-ya. Bu eləyir 744. Üstə gəl. 390-ı bölsək 5-ə. Demək 390-ı bölək 5-ə eləyir 78. Sonra çıxaq 856-nı bölək 4-ə. 856-nı bölək 4-ə. Bu deyil 214. Bərabərdir. İndi fikir versək. 744 ilə toplasaq 78-i. Bu elə 822. Bundan da çıxırıq 214. Bu deyil cavabımız 608. Aydındır. Növbəti I variantına baxaq. I variantında deməli bizə deyir ki 43/7 əvvəlcə mötərizənin içində həll eləyib, vurmaları da həll eləyib. 43-ü vuraq 7-yə. Bu eləyir 301, 301, üstə gəl 8, çıxaq. Mötərizəni 1407-yə bölsə eləyir 200, çıxaq 189. Bərabər. 301 ilə 8 toplasam 309 çıxaq. Bunda çıxanda 11 eləyir. Deməli 309-dan çıxaq 11-i. Bu da neçə eləyir? 298. Aydındır. Növbəti J variantına baxaq. 568 çıxaq. 84 4-ə bölsə 21 plus 1. Vuraq 98-i 2-yə bölsək 49 çıxaq 44. Bərabərdir 568 çıxaq. 21 ilə 1 toplasam 22. Vuraq 49-dan 44 çıxaq 5. Bərabər 568 çıxaq 110 olur. Buna çıxanda neçə eləyir? 458. Aydındır. Növbəti baxaq çalışma 3-ə. Çalışma 3-də deməli yazıb ki, ifadələrin qiymətini tapın və müqayisə edin. 25-in üstə gələk 13 yazıb. Deməli, bölünsün 2, çıxaq 6. Burada boş qoyaq. Sonra 25, çıxaq 13 plus 6. 25 38, deməli 38-i 2-yə bölsək 19, çıxaq 6. 13 ilə 6-ını toplasam 19, 25-dən 19 çıxsam 56. Olur 13 böyükdür 6-dan. Sonra digərinə baxaq. 48 vuraq. 4-ü 2-yə bölsəm, əvvəlcə mötərizəni həll olunur. 2. Sonra boş xana. 48-i vururum 4-ə. Bölürəm 2-yə. 48-i 2-yə bölsəm 96. 48-i 4-ə vuranda 192 bölə 2-yə, bu deyilir 96. Və bunlar nə olur? Bir-birinə bərabər olmuş olur. Növbəti üçüncüsünə baxaq. Üçüncüsünə deməli, əvvəlcə mötərizə 7-dən 5 çıxsaq 2, 123-ü vuraq 2-yə, boş xana. 36 ilə 5-i toplasaq deməli 41, 14-dən 9 çıxsaq 5.
132-ni 123-ü 2-yə vursam 246, 41-i 5-ə vursaq 205. Hansı böyükdür? 246 böyük sayılır. Çalışma 4-ə baxaq. Ədədlərin arasına əməl işarələrini və mötərizələrini elə qoyun ki, doğru bərabərlik alınsın. Deməli, çalışma 4-ün A variantı. Yazıb 6, 8, 2 bərabər 7. Düzdür. Onda bununla bunu toplayıram. Bunu bölüm. 6 ilə sayı 14, 2-yə bölsəm 7. B variantına baxaq. B-də yazıb 6, 8, 2, 60. Düzdür. Bərabər 60 alınıb. Burada nə edə bilərik? Səkkiz ilə 2-ni toplasaq, fikir verin. 8 ilə 2-ni toplasaq 10, 6-ya vursaq neçə il? 60. C variantına baxaq. 6, 8, 2, 1 alınıb. Düzü. 6 ilə 2-ni toplayaram. Və yaxud da, ona ehtiyac yoxdur. 8 ilə 2-ni çıxaram. 6-nı da bölərəm 6-ya. Cavab nə alınır? 1. D variantına baxaq. 6, 8, 2 bərabər neçə? 28. Deməli, burada nə edeyim? 6 ilə 8 toplayaram. 14, vuraram 2-yə neçə alınır? 28. Məsələ 5-ə baxaq. Deyir ki, bizə Novruz şənliyində hər xonçaya 5 şəkəri bura, 4 paxlava, deməli 5-ci çalışma. Novruz şənliyində hər xonçaya 5 şəkər bura, 4 paxlava və 2 qoğal qoyuldu. 2 qoğal qoyuldu. 4 belə xonçada neçə şirniyyat oldu? 4 belə xonçada neçə şirniyyat oldu? Hər xonçaya 5 şəkər bura, 4 paxlava, 2 qoğal. 4 belə xonçada. Deməli, bunu cəmisi neçə eləyir? 6, 11. Neçə şirniyyat oldu? Deməli, 4-ü vurmalıyıq 11-ə. Eləyəcək neçə? 44 dənə şirniyyat oldu. Məsələ 6-ya baxaq. Məsələ 6-da deyir ki, piktoqramda tamaşaya satılan biletlərin sayı təsvir olunub. Tamaşa zalı 250 tamaşaçı tutarsa neçə bilet satılmamış qaldı? Deməli, satılmış biletlər. Palter. Fikir versək. Birincidə neçə dənədir? Biri 8 bileti bildirir. Satılmış biletlər sayı. Tamaşaya görə satılan biletlərin sayı təsvir. Tamaşa zalı demək 2, 4, 6, 8, 10, 11-dir. 11-i vursaq 8-ə palter olur 88. Üstə gələk. Sonra digəri 9-dur. 9-u vuraq 8-ə. Üzərinə də gələk. 5-i vuraq 8-ə. Deməli 88 üstə gəl 72 üstə gəl 40. Deməli 160 neçə il 200-dən. 250-dən də 2 çıxsam neçə satılmamış qaldı? Neçə bilet satılmamış qaldı? Deməli 50 tamaşaçı boş qalır. Düzdür? 50 dənə bilet satılmayıb. Sonra çalışma 7-yə baxaq. Ad gününə 42 qonaq gəldi. Onların bir hissəsi 8 nəfərlik. 8 nəfərlik. 3 masaya, demək 8 vur 3. Qalanlar isə 6 nəfərlik masalara əyləşdilər. 42 qonaq gəldi. 6 nəfərlik masaya bilmir. 6 vur x. Sayı nə qədərdir? Bərabərdir 42. Buradan 6x bərabər 42-dən
24 çıxsam, deməli 18. 18-i 6-ya vursa x neçə olur? 3. Bu nə qədərdir? Sayı 3-dür. Çalışma 8-ə baxaq. Çalışma 8-də deyir ki, deməli, birinci bağlamada 3, digəri isə bundan 2 dəfə çox yağ paketi var. Birinci bağlamada 3, digəri isə bundan 2 dəfə. Deməli, birincidə 3 dənədir, ikincidə 6 dənədir. Bir yağ paketin kütləsi 200 qram. 3'ü 2'ye vursaq, 200'e vursaq nə qədər? 600. Burada da 6'ını 200'e vursaq nə qədər? 1200 qram. Deyir ki, 2 bağlanacaq neçə qram yağ olur? Məsələn, həllinə uyğun ifadəni seçin. Fikir versək. Baxın, ikinci var, 3 üstə gəl. 2 vur 3. Bunlar da neçəyə vuruq? 200'e vuruq da. Hər biri 200 qramdır. Deməli, birinci 3'dür, digəri bundan 2 dəfə çox. Bu uyğun olacaq. Məsələ, çalışma 9-a. Verilmiş ifadələr uyğun məsələ qurun və həll edin. 12 vur 5, üstə gəl 4. Məsələn, birinci bağlama, bu da ikinci bağlama olsun. Deyək ki, birinci bağlamada 12 kiloqram yağ var. 12 kiloqram yağ var. İkinci bağlamada isə məsələn belə qurum. Birinci bağlamadakı kütləsinin 5 mislindən 4 vahid çoxdur. Yəni 12 vur 5, üstə gəl 4. Buna uyğun qoydum. İkinci bağlamada nə qədər var? Deməli 12 vur 5 üstə gəl 4. Digərinə baxaq. Bir bağlama verilib. Çəkisi deməli 200 qramdır. Yağın kütləsi 200 qramdır. Birinci bağlama, ikinci bağlama. Burada 5 dəfədir, burada da 4 dəfədir. Cəmi nə qədərdir? 5 ilə 4'ü toplayacağıq. Bir də vuracaq nəyə? 200'ə. Aydındır.